İlk növbədə onu demək lazımdır. Hadisəni dəqiq təhlil eləmək lazımdır. Hansı hadisə baş verir. Amma faktlar onu göstərir ki, SOKAR işçiləri illərlə deməli, insanlara zülm edirlər. Əvvəla deməli, bu ərazilərdə tikinti başladılar. Bir qisim tikir, başqa bir qisim tikə bilmir. Ondan bəhanə edib çox zorakı surətdə adamların tikdikləri evləri tökürlər. Əgər bu ərazidə doğrudan da tikinti yasaqsa da heç bir kəsə tikinti icazə verməsinlər. Bir qisim tikir, ikinci bir qisimə icazə vermirlərsə də deməli burada məsələ var. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi, ümumiyyətlə Qarabağ müharibəsi veteranlarına, əllərinə bu ölkədə o qədər diqqətlə yanaşılmalı ki, heç bir SOKAR, nəinki SOKAR'ın qoçusu, heç bir polisli yeri onlara əl uzatma haqqında deyil. Məsələn, bu ikinci tərəfi var. Əsas odur ki, bizim ciddi problemimiz Qarabağ problemidir. İnsanların gözündə bu Qarabağı yaddan çıxartmaq üçün, Qarabağı arxa plana itirmək üçün Qarabağ qazilərinə, Qarabağ əllərinə belə zülm edəndə təbii ki, heç yerinə vuruşmaq istəməyəcək, nə döyüşmək istəməyəcək. Ona görə, əgər SOKAR əməkdaşları bu məsələdə deməli, hər hansı bir zorakılıqla bağlı fakt varsa da, deməli, hüquq mühafizə orqanları kimin zorakılığı varsa da bununla bağlı tədbir görməlidir. Xüsusilə Qarabağ qazilərinə qarşı, Qarabağ müharibə veteranlarına qarşı belə zorakılığa heç bir haqq qazandırmaq olmaz.